2026-cı il Qoç bürcü üçün dəyişiklik və irəliləyiş ili olacaq. Ulduzlar səndən cəsarət, səbir və ağıllı qərarlar tələb edir. Bu il həyatında yeni başlanğıclar, karyerada yüksəliş və şəxsi inkişaf səni gözləyir. Karyerada yeni qapılar açılır, planlı davransan uğur qaçılmaz olacaq. Amma impulsiv addımlardan uzaq dur, səbirli və diqqətli olmaq bu il sənin ən böyük silahındır. Maliyyə sahəsində vəziyyət sabitləşir. Gəlirlər artsa da qəfil xərclər mümkündür. Xərclərinə nəzarət et və lazımsız borclardan uzaq qal. Sevgi həyatında ehtiraslı və duyğusal anlar yaşana bilər. Yeni tanışlıqlar və ya mövcud münasibətlərdə dəyişikliklər mümkündür. Açıq ünsiyyət sənin ən böyük üstünlüyündür. Sağlamlıqda enerjin yüksək olacaq, amma istirahətə də vaxt ayır. Ümumilikdə 2026 Qoç üçün liderlik, cəsarət və uğur ili olacaq.